Özündən sonra gələn nəsillərə vətənpərvərlik, igidlik, qəhrəmanlıq amalını ərmağan eləyən Murad Telmanoğlu Mirzəyev. 31 mart 1976-cı ildə Sabirabad rayonunun Muğan Gəncəli kəndində sadə bir ailədə dünyaya göz açmış. İlk təhsilini elə orada almışdı. 1990-cı illərin əvvəlində ölkədə baş verən hadisələrə Murad da biganə qala bilmədi. Vətənin ağır günündə hərbiçi olmağı özünə borc bilmişdi. Ailə bu arzunu tərəddüdlə qarşıladı. Lakin o nəyin bahasına olursa olsun, hərbi təhsil almağı, yeni qurulan ordumuzda zabit olmağı, generala qədər yüksəlməyi, vətəninə, xalqına layiqincə xidmət etməyi qərara almışdı. Onun bu iradəsi qarşısında valideynlərinin deyəcəyi söz qalmamışdı. Ad günü 31 Mart'a Azərbaycanlıların soyqırımı gününə təsadüf etdiyindən qeyd etməzdi. Ailə üzvləri, qohum qardaşları da onu hər il iyun ayının 26-sında Azərbaycan Silahlı Qüvvələri günündə təbrik eləyirdilər. Muradın əsil bayramı da elə ad günü də məhz bu tarixdə olurdu. 1991-ci ildə Cəmşid Naxçıvanski adına hərbi məktəbə daxil olanda illərdir xəyalında qurduğu həyat başlamışdı sanki. Təhsil illəri 1-ci Qarabağ müharibəsinə təsadüf etdiyindən 1992-ci ildə vətənin müdafiəsi üçün Ağdam cəbhəsində düşmənə qarşı vuruşmaq üçün könüllü olaraq hərbi komissarlığa müraciət etmişdi. Lakin yaşının yetərli olmaması ilə əlaqədar müraciəti qəbul olunmamışdı və təhsilinə davam etməsi tövsiyə olunmuşdu. Beləcə 1994-cü ildə xüsusi liseydə yüksək dərəcə ilə hərbi təhsilini tamamlamışdı Murad Mirzəyev. 1994-cü ilin iyul ayında Türkiyə Ali Hərbi Quru Qoşunları Məktəbinə daxil olmuş və 1998-ci ildə həmin məktəbi moto atıcı ixtisası üzrə birincili ilə bitirmişdi. Zabit diplomunu və xatirə, qılınc və məzun üzüyünü o zaman Murada ümummilli lider Heydər Əliyev və Türkiyənin sabiq prezidenti Süleyman Dəmirəl təqdim etmişdi. 600 nəfər yerli və əcnəbi hərbi məzun arasından Murad birinci seçilərək onur başqanı təyin olunmuşdu. 1998-ci ilin sentyabrından Eyirdir Dağ Komando Məktəbində 3 aylıq kurs keçmiş. 1999-cu ilin yanvar ayından İstanbulda yerləşən Tuzla Piyada Məktəbində yeni kursa göndərilmiş və həmin ilin iyul ayında kursu müvəffəqiyyətlə bitirmişdi. 1999-cu ilin iyul ayından Türkiyə Silahlı Qüvvələrinin 4-cü moto atıcı briqadasında tağım komandiri vəzifəsində xidmət etmişdi. 1999-cu ilin oktyabr ayından Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin əmrinə əsasən moto atıcı tağım komandiri, 1999-cu ilin dekabr ayından kəşfiyyat bölümündə kəşfiyyat tağım komandiri vəzifəsində xidmət etmişdi. 2000-ci ildən 2016-cı ilədək xüsusi təyinatlı qrup komandirinin müavinliyindən xüsusi təyinatlı hərbi hissənin komandiri vəzifəsinə qədər yüksəlmişdi. Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə qüsursuz xidmətə görə 2 dəfə, hərbi xidmətdə fərqlənməyə görə isə 2 dəfə, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yubiley medalını 3 dəfə olmaqla 7 fəxri medalla təltif olunmuşdu. Murad Mirzəyev 2005-2007-ci illərdə ABŞ-ın Virginia ştatında ingilis dili və xüsusi təyinatlılar üçün nəzərdə tutulmuş müasir hərbin ən ağır təlimi sayılan Ranger kursunda hərbi təhsil almışdı. Murad təlim nöqtələrində normativləri Amerikalı ingilislərdən də cəld yerinə yetirərək bu çətin kursu müvəffəqiyyətlə bitirən ilk və yeganə Azərbaycanlı olmuşdu. 2-5 aprel 2016-cı il tarixlərində keçirilən hərbi əməliyyatlarda Talış kəndi ətrafında Azərbaycan xüsusi təyinatlı qüvvələrinin zabiti Polkovnik Leytinant Murad Mirzəyev döyüş tapşırığını yerinə yetirərkən çox böyük şücaət və igidlik göstərmiş, komandiri olduğu hərbiçilərlə birlikdə yüzlərlə ermənini məhv etmiş və tutduğu mövqeyi bir addım belə tərk etmədən son damla qanına qədər vuruşaraq qəhrəmancasına şəhid olmuşdu. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə göstərdiyi şəxsi igidliyə görə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdü. Həyatda ən ali məqsədi işğal altındakı torpaqlarımızın, doğma Qarabağımızın düşmən işğalından azad olunması idi. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Murad şəhid olana kimi bir ailənin qəhrəmanıydı. İndi bütün Azərbaycan xalqının, millətinin qəhrəmanına çevrilmişdi. Məzarında rahat yat, gözün arxada qalmasın, cənab polkovnik.
sənin yadigarların artıq bu vətənə əmanətdir. Qısa, lakin çox mənalı ömründə yaddaşımıza xoş xatirələr yazdığın üçün, bizlərə belə bir fəxarət hissini yaşatdığın üçün, ordumuzun başını uca etdiyin üçün, xalqımızın əbədi ehtiramını qazanmısan. Sən həmişə söyləyirdin, mən bir gün vətən uğrunda şəhid olsam, başınızı dik tutun, sadəcə vətən sağ olsun deyin. Cənab milli qəhrəman, cənab polkovnik Mirzəyev, indi biz də belə deyirik, vətən sağ olsun. Qisasın alındı cənab polkovnik, Qarabağ işğaldan azad olundu. Ruhun şad olsun.